Ötən həftə də avtobus qəzası oldu və mən bütün günü bu mövzunu düşünüb qəza görüntülərinə baxdım. Qəzalarda gördüyüm bütün avtobus sürücülərində bir aqressiya var idi. Fikirləşdim ki, görəsəm mən avtobus sürə bilərəmmi və sürsəm necə olacaq? Yəni, doğrudanmı vaxt məni get-gedə belə bir obraza çevirəcək? Axı, onları da məhz vaxtın bugünə qoyduğunu deyirlər. Onların ancaq bir davası var axı, vaxt. Mənim işim də vaxta hesablanıb. Maşın sürürəm və işə gecikmə riski ilə də üzləşə bilərəm və mən radioda canlı efirə çıxıram. Hər halda bu da ən azı dayanacağa vaxtında çatmaq qədər vacibdir. Bəs niyə belə eləmirəm? Axı dünyanın vaxta hesablanmış elə dəqiq işləri var ki, orada gecikmə olsa bu milyonlara təsir edə bilər. Bəs niyə onlar belə tiplərə çevrilmir? Belə çıxır ki, bu işin kökündə insan faktoru dayanır. Bir yandan da fikirləşirəm ki, nə qədər ədəbsiz olsa da heç kim sürücülüyün ilk günündə belə eləməz. Düş aşağı deyirəm! Düş aşağı deyirəm! Düş deyirəm aşağı deyirəm! Dur, dur lan yerici! Düş aşağı! Birinci gün adam adətən mədəni, səliqəli və əlbəttə ki, ehtiyatlı olar. Vəziyyətə görə davranar. Deməli, bu nədirsə tədrici olur və biz həmin vaxtı diqqətli olmamışıq. Görəsən, reysə çıxan sürücü ilk dəfə nə vaxt belə hərəkətlər etməyə başlayır? Bu prosesin kulminasiyası nə vaxt olur? Həmin an ətrafda və onun içərisində nə baş verir? Və biz həmin an harada oluruq? Bəlkə onları biz bu günə qoymuşuq. Bəlkə biz də hardasa səhvə yol vermişik. Bəlkə onlarla düzgün davranmamışıq. Nə isə deməliydik deməmişik, nəsə etməliydik etməmişik. Ya da əksinə, bəlkə də bir dəfə harda gəldi avtobusdan düşməyib, lap axırıncı dayanacağı gözləsəydik, oturub onların dərdinə qulaq assaydıq, bu günə düşməzdilər. Bəlkə də bir dəfə onlara heç olmasa bir kitab hədiyyə etsəydik, belə olmazdılar. Bəlkə biz də öz vaxtımızdan onları ayırsaydıq, onlar indi vaxtı yox, bizi düşünərdilər. Bəlkə hələ də gec deyil, axı vaxt gedir. Raqif Rafoğlu, nə xəbər?